Əziz və hörmətli izləyicilərimiz, hər kəsdən xahişimiz videomuzu bəyənək və abunə olaq ki, yeni xəbərlərdən hər kəs xəbərdar olsun. Öncədən təşəkkürlər. Türkiyə İranla sərhəd ərazilərə hərbi texnika toplamağa davam edir. Konkret AZ Türkiyə kütləvi informasiya vasitələrinə istinadən xəbər verir ki, Hakkari vilayətində artilleriya vasitələri və zirehli texnika kolonunu hərəkəti müşahidə olunub. Bundan başqa Türkiyə PUA-ları İran və Ermənistanla sərhəd boyu uçuşlarını intensivləşdiriblər. Hatırladaq ki, İran son günlər Azərbaycanla sərhəddə iri miqyaslı hərbi təlimlər keçirir. Ötən il İran itkilərlə nəticələnən iki səhv etdi. Ukraynaya məxsus Boeing 737-800 sərnişin təyyarəsini vurdu və 176 nəfər həlak oldu. Təlimlər zamanı səhvən öz gəmisini vurdu və 19 nəfər ölüb. İran quru qoşunları Azərbaycanla sərhəddə növbəti təlimlərə başlayır. Artilleriya, PUA-lar, zirehli texnika, radioelektron mübarizə vasitələri bir sözlə nə qədər desən silah sursatı sərhəddə toplayıblar. Kimsə zəmanət verə bilərmi ki, təlim zamanı top mərmilərindən biri yaxud bir neçəsi Azərbaycan sərhədləri daxilinə düşməyəcək. Öz gəmisini vuran İranın özü belə buna zəmanət verə bilməz və səhv təcrübəsindən yola çıxaraq üzürlü yaxasını qurtara bilər. Əslində belə bir səhv İranın dindar kəsim arasında siyonistlərə zərbə adlı pıçıltılı təbliğata da xidmət edə bilər. İran təhlükəli oynayır və bu dəfəki təlimlərin hədəfi daha ciddidir.